salam əleyküm. Bu gün gəlmişik Sabunçu toyuq bazarına. İnşallah toyuqların qiymətlərini maraqlanacaq. Solpağın qiyməti neçədir? 6 manatdan solpalardır. Sen əlaqə nömrəsi deyə bilərsən? 070 240 340 070 340 5344. Bazar olsun. Neçədir bunun qiyməti? 80 manat. Yaponkalar neçədir? 30 manat. Tütü yox. Tütü 30 manat. Ördəklər şu an şimdi. Ördək 35 manat. Yaşıl baş. Bilirsinlər neçədir? 1.50. 1.50-dən. Tərələr neçədir? Razılaşma olan. Sen bir əlaqə nömrəsi deyə bilərsən? Ha, bazarda satıracaq qardaş. İstəyən gəl. Bazar olsun. Neçədir toyuqların qiyməti? 12 manat. 12 manat. Həmişə bazarda olursunuz siz? Yox. Yumurta yiyirlər. Ha, cavandılar da hələ. Bazar olsun var. Doğuşanlar neçədir dayı? 12-ya 10-a. Bazar olsun. Heyratlar, dütü 100 manat. Sabunçu bazarında. 100 manat. Neçədir qiymətləri yaponkaların? 30 manat. 30 manat dütü. Süt 30 manat. 12 manat. 12 manat. Aparat 10 manat. Ördək 12 manat. Valı ördəyi neçədir? 10 manat. Buyur. Kankalar bülbüləli valihindir. Bülbüləli valihin. Kardeşimiz ya heyvan şirazalı bakıyor. Biz de alemden həvəskar da. Yani, hamımız bunu həvəskar yıktı. Ona göre gelmişik. Vali çok əzik çekti. Sen alaqa növbəsi deyə bilərsən. Alaqa növbəsi deyə bilərsən. 055 836 36 46. Bazar olsun. Ne heyvan tutan var? Doğuşan, kurta, balıcı doğuşanlar. Yani tüm alemden var. Karl ekşi mi? Karl ekşi mi? Hindüşkalağı var yaxşı. Hindüşkalağın kıymeti ne istiyordu? 35 gün. Sort heyvanlar da. Ha, cins heyvanlar var dayda. İnşallah Allah. Bazar olsun. Gördüm burada var bir. Ama onlar böyle de olur. Oldu. Sattırılma azalan. Sattırılma pulsuzdu. Dramalar. Kıymeti ne sadır var? 50 manata. Horuzu 50 manata. Fere 30 manat. Sabunçu bazarında. Ne çiyedi kıymetleri? Kıymetler 15 manat. 15 manat 20 manat. Horuz ne çiyedi? O çolta 7 aylıkta 80 manat. 7 aylık 80 manat. Bir gözü çoldu. Bunlar ne çiyedi? O balacalar 25 manat ha. Koyuklar 20 manat. İki tane balacalar. Solpalar 15 manat. 20 manat. O ne çiyedi? 20 manat. 20 manat. Fereler hansı 20 manat. Bu ne çiyedi bu? 30 manat. 30 manat. Alaqa nömrəsi deyə bilərsən? 070 375 41 41 91 Bazar olsun. Ördekler 6 manat. Qazlar 20 manat. Qazlar 20 manat. Ördekler 8 manat. Sabunçu bazarındadır. Maraqlanan cavab ola bilər. Ramalar. Neçədir qiymətləri? 40 manata. Horuzlar 40 manata. Rama. Əlaqə nömrəsi deyə bilərsən. Əlaqə nömrəsi.
Yok, ha, evde satmırsın ha. Onlar da sizin diyor. Pazar olsun. Neyse kıymetleri. Optum hamısını götürsen 20 marka. Optum 20 marka. Tek tek ver. Tek tek. 30'a, 25'e, 20'ye. 30'a, 25'e, 20'ye. Aralı bunlar. 2 tane. Kanalı 25. Bir tane bu, bir de bu. 25'e oldu, 30'a budu. 25'e oldu, 30'a budu, kalanı 20'de. Alakı növbəsi deyə bilərsən. Biz de yani şimdi sattık. Ha, pazarda satıramız arkadaş. Pazar olsun ha. Ne çıxadı paraların kimi? Paralar 9 manat. 9 manat. 9 manattan. Sabuncu pazarında dururlardı. Ha, beçə də var içində. Pazar olsun ha.